Sabahınız xeyir olsun bir daha. Saat artıq 10-a işləyib 11 dəqiqə və sabahın xeyir Azərbaycan davam edir. Təbii ki, öz mövzuları ilə. Elə vaxt itirmədən mövzuya keçid almaq istəyirik ki, bugün biz autizmli uşaqlar və onların süd məhsulları ilə qidalanması ilə bağlı mövzumuz var demişdik. Qonağımız olacaq demişdik. Nərminə xanım Axundova, Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin mütəxəssisi. Xoş gəlmişsiniz. Siz, məsələ ondadır ki, autizmlə süd məhsulları, autizmlə əziyyət çəkən uşaqlara süd məhsullarının təsiri nəcürdür? Yəni, gəlin elə bundan başlayaq. Çox gözəl. Deməli, autizm uşaqlarının əksəriyyətində bağırsaq keçiriciliyi artmış olur. Yəni, bağırsaq divarındakı məsamələr genişlənmiş olur. Bu da ona imkan verir ki, qida məhsulları tam parçalamadan həmin məsamələrdən keçir. Və qan dövranına qoşularaq uşaqların beyin səthinə gəlir. Orada onların beyinlərinin normal siqnal alma prosesinə müdaxilə edirlər. Süd məhsulunda tərkibində kazein zülalı var, hansı ki, bu həzmə dözümlüdür və tam da həzmə məruz qalmadan kazomorfinə çevrilir və dediyim eyni effekti yaradır. Bu da nəticə olaraq autizmli uşaqların davranış anomaliyalarının intensivləşməsinə gətirib çıxarır. Yəni, daha aqressiv ola bilirlər, daha özlərinə qapanıq sosial həyatdan təcrid oluna bilirlər və s. Ümumiyyətlə, autizmli uşaqların qidalanmasında, Nərminə xanım, nəyə diqqət etməlidir valideynlər? Autizmli uşaqların qidalanmasında gluten və süd məhsullarından uzaq durulmalıdır, qəti sürətdə. Çünki bunun təsdiq edən bir sıra elmi araşdırmalar var. Çünki gluten də laktozadan gedir konkret. Laktozadan gedir, söhbət kazeindən gedir. Südün tərkibində iki cür protein var, whey və kazein proteini və bizə məhz problem yaradan kazein proteinidir. Amma eyni şəkildə yəni, kazeinə olmayan südlərdən istifadə etmə? Çox yaxşı, kazeinsiz südlərdən istifadə etmək olar, amma əfsuslar olsun ki, Azərbaycanda belə süd növü bazara təqdim edilmir, xarici ölkələrdə var. Amma mən bir neçə dükanda görmüşəm, yəni xüsus olaraq xaricdən gətirilmiş mallar sırasında. Laktosuz süd yoxsa kazeinsiz süd? Kazeinsiz və laktosuz da var. Təbii, laktosuz çox, daha çoxdur. Təbii ki, laktosuz daha geniş istifadəsi vüsat alır getdikcə. Amma kazeinsiz süd varsa, yəni belə bir valideynlərin imkanı varsa buna çıxış etmək, kazeinsiz süd eyni şəkildə glutensiz qidalardan da məsələn. Qısaca söyləyə bilərik mi, glutensiz qidalar hansılardır? Çünki tam biraz açaq mövzunu. Gluten əsasən çörəyin tərkibində var. Ona görə də yaxşı olar ki, çörəyin demişkən, buğda unundan. Buğda ununun bəli tərkibində var. Bir də hazırda bizim kazeinsiz məhsullara çıxışımız o qədər çox deyil, amma glutensiz məhsullar marketlərdə kifayət qədər yer alır. Müxtəlif şirniyyatlar da var, çörəklər də var, hətta onun bildiyimə görə lapşalar, spagetlər və digərləri mövcuddur. Əsasən taxıl bitkilərinin tərkibində olur gluten, ona görə də bir çox yox, amma buğda ununun tərkibində olur. Ona görə də bu qidalardan və kazeinsiz qidalara üstünlük versinlər. Bir də qeyd etmək istəyirəm, nəyə üstünlük versələr yaxşı olar? Dəvə südü xüsusilə önəmlidir. Dəvə südü? Bəli, dəvə südü. Əgər valideynlər dəvə südünə dəvə kitabı işləmişəm, amma dəvə südünü ilk dəfə dəvə südünün çünki tərkibindəki kazein həzmə çox dözümlüdür və hətta autizmli uşaqların səhhətində xeyli irəliləmələr müşahidə olunub dəvə südü qəbul etdikdən sonra. Maraqlı məlumat idi hər halda. Siz bizim digər bir mövzumuz var idi, bayaqdan bu barədə danışırıq. Övladlarınıza düzgün qidalanma. Təbii ki, bu övladları, insanlar çalışırlarkən həmişə övladları daha düzgün qidalansınlar. Bununla bağlı nə deyə bilərsiniz? Bax, siz ən azından qida sektorunda çalışırsınız, qidaya nəzarət filan. Bu barədə nə fikirləriniz nə olardı? Övladlarımızın, çünki mən də bir anayam və övladlarımızın doğru qidalanması üçün təbii ki, ən önəmli meyvə tərəvəz üstünlük təşkil etməli qidalarında. Qırmızı ət, xüsusən günorta nahar yeməyində üstünlük təşkil etməlidir. Çünki bu bilirsiniz proteindir və enerji mənbəyidir. Nələrdən qaçırtmalıyıq onları? Qazlı içkilər, rəngləndirilmiş içkilər heç tövsiyə edilmir. Söhbət müxtəlif qablaşdırılmış soklardan gedir, söhbət çipslərdən gedir. Bəli, hətta natural sok adı ilə qablaşdırılmış içkilər, ümumiyyətlə qablaşdırılmış içkilərdən uzaq saxlamalıyıq. Eyni şəkildə çipslər siz qeyd etdiyiniz kimi, junk food dediyimiz istifadəyə hazır qidalar. Siz dediyiniz şirələr var, hansı şirələr, qablaşdırılmış şirələr. Yazılıb üstündə uşaq üçün müxtəlif konsentratdan istifadə edilməyib. Bəs onlar necə?
Təbii ki, digərlərinə nisbətən onların istifadəsi daha yol veriləndir, amma valideynlər həmişə çalışırlar ki, övladlarına evdə hazırlanmış, təzə məhsul versinlər. Çünki istənilən halda onlar hazırlandı marketdə rəf ömrünü artırmaq üçün müxtəlif tərkibində müxtəlif maddələr qatılır. Ona görə də ən yaxşı halda. Deyirsiniz ki, fresh. Ən yaxşısı fresh. Aha, hər yazılana da inanmaq lazım deyil. Bu da var. Evdə hazırlamaq mən də Nərminə xanımın fikrinə qatılıram. Daha məsləhətlidir. Çünki bütün fəsillərində meyvə tərəvəz tapmaq mümkündür. Nərminə xanım, çox təşəkkür edirik. Sağ olun. Biz isə davam edəcəyik.